Allah sana toxunmasın, dəyməsin ana. Her zaman şux saxlasın, heç bir zaman qəddini əyməsin ana. Sən evlatlarını ayaqların üstə, nənni tək yücəliyib, layla çala-çala saxlayıb böyütdün ana. Allah sana toxunmasın, dəyməsin ana. Atasız yetim qalmışıq, bir də sənsiz yesir olmuyor yana. Mən elə bilirdim tək evlatlar atasız, anasız qalanda yetim olurlar. Sən demə atalar, analar da evlatsız olanda yetim qalırmış. Mən bunu çox gec anladım ana. Özümə iki göz, iki çeşmə saxladım. Birdən dünyadan köçərəm, ağlayan olmaz. Özümə ağlayayım ana. Allah toxunacaqsa mənə toxunsun. Bir sənə toxunub dəyməsin. Dəyməsin ana. Nə qar dedin, nə boran, nə də ki çovğun. Ocağın sönməsin deyə çır-çırpı ilə, odunla, tüstüylə, dumanla ocağını yandırdın ana. Nə qar, nə duman, nə də ki çovğun. Heç yağış da gözlərindən süzülən o bir damla yaşa qıymasın ana. Allah sənə toxunmasın, dəyməsin ana.